Buraxılışımız davam edir. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın Lahıc qəsəbəsinə səfəri yerli sakinlərin yaddaşında ən səmimi səfər kimi qalıb. Qəsəbə tarixində üç əsas məsələnin həlli ilə əlamətdir olan bu görüş həm əhalinin həyat şəraitinin yaxşılaşdırılmasına, həm turizmə yeni impulslar verməyə, həm də yeni nəslin inkişafına hesablanıb. Əməkdaşımız Rüfət Həmzəyevin reportajını izləyək. Uzun illərdir ki, istəyirdim ki, gəliyim. Amma prezident kimi ilk səfərimdir. Əvvəllər olmuşam, dəfələrlə, siz də bunu yaxşı bilirsiniz. Və istəyirdim, əli boş gəlməyim. Hələ 2017-ci ilin oktyabrında 3 strateji infrastruktur layihəsinin icrasına bağlı dövlət başçısının sərəncamları imzalandıqda Lahıc sakinləri bugünün reallaşmasını səbirsizliklə gözləyir. Cəmi 10 ay ərzində uğurla icra olunan layihələr Lahıcın tarixində yeni səhifə açdı. Dəmirçi Lahıc avtomobil yolu, 400 şagird yerli məktəb və Lahıc qəsəbəsində çəkilən təbii qaz kənd sakinlərinin təbirincə desək, xəyalları gerçəyinə çevirdi. Lahıc və miskərlik anlayışları yanaşı gəlirdisə, yəqin ki, yanılmaz. 100 illər ərzində qəsəbə təkcə Azərbaycanın deyil, ümumilikdə Qafqazın əsas miskərlik və silah istehsalı mərkəzlərindən olub. Lahıc miskərlik sənəti 2015-ci ildən UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Yəni, Azərbaycanın o tarixi boyunca heç bir siyasi quruluş vaxtı indiki qədər sənətkarlığa hörmət, sənətkarlığa qayğı, mənə, bizi gəlir vergisindən də azad edirlərdir, gəlir vergisi vermirik, əmlak vergisi vermirik. Yəni, hörmət də ki, məsələn, gəlirlər, axtarırlar, sayırlar, harasa lazım olanda, hansısa tədbirə lazım olanda misyar. Rəvayətə görə dövrü qədimdə Lahıca bir neçə kilometr yaxınlaşdıqda artıq dəmirçi və misgər emalatxanalarındakı əksisada yolçulara eşidilərdi. Bu yolçular bugün də həm Lahıcın tarixi, həm də qədim sənət nümunələri ilə yerindəcə tanış olmaq üçün buralara səfər edirlər. Lakin artıq əzabla keçirilən karvan yolları yeni yollarla əvəz olunur və bu da o deməkdir ki, Lahıc insanlara məsafəcə daha yaxındır. Şamaxı rayonunun Dəmirçi kəndini İsmaillı rayonunun Lahıc qəsəbəsi ilə birləşdirən yeni avtomobil yolunun uzunluğu cəmi 22 kilometrdir. Bu yol iki vacib turistik məntəqəni birləşdirməklə bərabər həm də ətrafda olan onlarla kəndin, Qoydan, Ximran, Əhən, Haftasiya, Brovdal və başqalarının sakinlərinin gündəli həyatına asanlaşdıracaq. Biz Lahıc cəmatı çox sevinirik ki, birinci Lahıca birinci yolu ulu öndərimiz Heydər Əliyev çəkmişdir. İkinci yolu isə möhtərəm prezidentimiz tərəfindən keçirilir. İndi Lahıc artıq iki yolun astanasında, iki yolun gələn turistlər Dəmirçidən gələcəklər Lahıca və gələcəklər İsmailı Qəbələ tərəfdən. Bundan böyük sevinç bizə olmaz. Prezidentin, onun xanımı, çox hörmətli Mehriban xanımın Lahıca gəlişi bizə böyük bir ruh verdi. Həqiqətən də uzun illərdən bəri çətinlik çəkdiyimiz məsələlərlə bağlı verdiyi bu sərəncamlar hər birimizi daha böyük qüvvə ilə çalışmağa sövq etdi. Prezidentimizin sərəncamı ilə görülən bu işlər təbii ki, məşğulluğun, insanların işlə təmin olunmasını da vacib məsələlərdən etdi. Yəni, bu məktəbin tikilişi, qazın çəkilişi demək olar ki, xeyli sayda insanın işlə təmin olunmasına bir yardımcı oldu. 1980-ci ildən etibarən Lahıc tarix mədəniyyət qoruğudur. Əsrlərlə yaşı olan abidələrlə bərabər həm də yerli sakinlər bu qoruğun ayrılmaz tərkib hissələridir. 2000-dən artıq sakini olan Lahıcda elə ailə yoxdur ki, qədim sənət nümunələrdən biri ilə bilavasitə əlaqəsi olmasın. Yəni, hər bir lahıclı özü ilə Azərbaycanın qədim sənət növlərini qoruyur və nəsildən nəsil ötürür. 100-dən çox sənət növü və peşənin yaşadılması üçün icma evləri xüsusi rol oynayır. Bu bina Azərbaycan Kənd Təsərrüfatı Nazirliyinin Azərbaycan Kənd İnvestisiya Layihəsi çərçivəsində Dünya Bankının maliyyə dəstəyi ilə inşa edilmişdir. Bina gəlir gətirən sahə layihəsi çərçivəsindədir və qeyd eləmək istəyirəm ki, lahıcda olan sənətkarları birə birləşdirir və onların
evdə istehsal elədiyi müxtəlif sənətkarlıq nümunələrini biz burada gələn xarici turistlərə satışını təşkil edirik. Bizdə burada misgərlik, xalça, kilim xalçaçı, dəmirçi, papakçı, tikmə toxuma sənətləri öz sahələrini tapmışdır və qeyd eləmək istəyirəm ki, onların hər birinə uyğun şərait yaradılmışdır. Həm tarixi sənət nümunələrinin qorunub saxlanılması, həm də nadir arxitekturası yerli və xarici turistlərin seçimində Lahıcın ilk sıralarda qərarlaşmasına səbəb olur. Təkcə bu ilin yanvar-iyul ayları ərzində qəsəbəyə dünyanın müxtəlif güşələrindən 45 minə yaxın turist gəlib. Lahıc haqda ehtiyac duraqlarım çox müsbətdir. Əgər doğma İtaliyama müqayisə etsək, kəndi strukturunu da oxşarlıqla tapmaq çətin deyil. Burada sanki zaman dayanıb, özünü bir anlıq orta əsrlərdə hissedirsən. Təbiəti, hələ xüsus istiqanlı və ənənəvi insanların ilk ünsiyyətdən sevdim. Biz sözün həqiqi mənasında Lahıca olduq. Biz bugün dağın zirvəsinə qalxdıq, sözlə ifadə edilə bilməyəcək dərəcədə gözəlliyin şahidi olduq. İnsanlara gəldiyidə isə bir məqamı qeyd edeyim, otelə yolu itirmişdik. Bir kənd sakini yaxınlaşdı, məsəlini bildikdən sonra təsəvvür etməzsiniz. Düz otelə qədər bizi müşahidə etdi. Çox qonaq bəllərsiz. And ask if you could help us and walk with us to the hostel. It was really, really nice. Yerləşdiyi coğrafi ərazi, fərqli landşaftı Lahıca təbii qazın çəkilməsinə çətinlik yaradı. Dövlət başçısının iradəsi ilə bu məsələ də həll olundu. 19 kilometr kənardakı qaz bağlacı məntəqədən çəkilən qaz Lahıc daxilində 39 min metr uzunluğunda boru xəttinin çəkilişi ilə tamamlanıb. Hər bir ev təbii qazla təmin olunub. Qaz yanır, şölələnir. Bu gün səhər-səhər çıxmışam qonşum. Çox belə mehribancasına deyir ki, mən bu axşam qaz yandırmışam. Mən nə qədər sevinmişam onun üçün. İnan ki, Allah adam ürəyi fərəhləndir ki, yəni belə bir vəziyyət, belə bir şəhər bildiyim üçün yaradıldı. Şükürlər olsun. Çox sağ olsunlar dövlətimiz, hökumətimiz də göstərdiyi bu qayğıya görə. Qazsız bəs necə yaşayırdı cəmaat? Çox çətin valla. Peçilə, pilətə ilə, əvvəllər pilətə. Belə piltə salırıq, neft töçürük. Tüstü verir, bir abur olur ev, iyi gəlir. Çox çətinliklə ömrü başa vurmuşuq. Şükür Allaha ki, ancaq bu hasanlıq günləri, bu yaxşı günlərə gəlib çıxdım, mənə də qismət oldu. Balalarım xoş gün görəcək inşallah. Valla fikrimizə də gəlməzdi ki, bir çatıb Nisçər ailəsini prezident belə saysın, sözünə əməl eləsin, nə deyməyə? O nə cürə bir nurani adamdır, bir nə cürə bütöv bir sözlü adamdır ki, neçə il bundan qabağı oğluma neçə dəfə dəvət edib də oğlum onu. O söz vermişdi, sözünün üstündə deyəndir. Lahıc qəsəbə orta məktəbi üçün binanın tarixi isə 1928-ci ilə aid idi. Əhalinin sayının artması və ətraf kəndlərin uşaqlarının yeganə təhsil ocağı olması məktəbdə sıxlıq yaradırdı. Ən əsası, binanın mövcud vəziyyəti müasir standartlara uyğun deyildi. Avqust ayının 26-sında 3 möcüzə adlandırıla biləcək hadisənin şahidi olduq. Bu qazın çəkilişi, yolun çəkilişi haqqında çox danışmam var. Mən təhsil işçisi olduğuma görə məktəb tikintisi haqqında. Bizim məktəbin köhnə binası 28-ci ildə tikilib. O, müasir tələblərə cavab vermirdi. Baxmayaraq ki, bizim şagirdlər, məzunlar hər il yüksək nəticələr göstərirdi. Lakin onlar elmin, texnikanın o müasir tələblərindən geri qalırdılar. Və bu binanın tikilməsinə böyük zərurət vardı. Məncə, bu hava kimi, su kimi lazım olan bir binadır tikilib. Allah prezidentimizə can sağlığı versin. Lahıcıda icra edilən işlər bir daha sübut edir ki, dövlət başçısının siyasi iradəsi ilə istənilən mürəkkəb layihə ən qısa zamanda özəlliyini tapır. Şadam ki, Lahıc sakinlərinin xahişləri tam yerinə yetirilir. Əgər əlavə xahişlər olarsa, siz mənə deyin, onları da biz həll eləyərik ki, bu tarixi qədim qəsəbə öz inkişafını bundan sonra da təmin etsin. Səfərdən sonra dövlət başçısı İsmayıllıda növbəti layihələrin icrası üçün sərəncamlar imzaladı.
bura abadlıq quruculuq işləri ilə bərabər həm də qədim sənət növü, xalçaçılığın inkişafı və yeni uşaq bağçasının tikintisi daxildir. Bir sözlə, bütün görülən işlərin təməlində insanların daha yaxşı yaşaması prinsipi durur. Rüfət Həmzəyev, Oktay Qasımov, Namiq Hüseynov, İsmayıllı, Lahıcı.